Heç bir konsert yoxdur, amma boyda tıxac var. Tolikdən açıqlama gəlib. Aparıcı prodüser Tariq Əliyev Tolik tıxaclardan şikayətlənib. Dünən axşam, yəni Tolik də şəhərdən kənarda yaşayırdı, amma məsələn belə deyib, dünən axşam saatlarında Mərdəkana gedən yolda olan tıxacın görüntülərini Instagram hesabımda yayımladım. Yəni öz yayımlayıb. Saat 21:28-dir. Heydər Əliyev prospektində hava limanına çatacaq yolda tıxac hara kimidir? Maraqlıdır da, bugün konsert yoxdur, cəmaət dənizdən qayıdır. Tıxac hara kimi uzanır deyə Tolik bildirib. Yəni şəhərdə konsert yox, tələbə yox. Nə bilim, universitetlər artıq tətildədir. Bir çox insanlar tətilə gedib, amma yenə də Bakıda tıxacdır. Bakıda tıxacdır. Niyə? Bu deyim də sizə, biz hamı can atırıq ki, rayonlara gedək, bölgələrə gedək, planda şəhərdən kənara çıxaq. Amma yadınızda saxlayın ki, bölgədəkilər, kənddəkilər hamı Bakıya gəlib. Hamı Bakıya gəlirdi. Niyə görə kənddə dincəlməliyəm? Gedim Bakıda dincəlim. Hərə bir yer tapıb bu dəqiqə buradadırlar. Ona görə kimin nə maşını var, təzə, köhnə, orta, belə nə köhnə, nə təzə, belə orta ayaqda durmağı olan avtomobillər var. Hamı ailəlikcə doluşub o avtomobillərə. Üz tutublar paytaxtda. Ona görə paytaxt tıxacı həzm edir. Edə bilmir, amma məcburdur o tıxacı həzm edir. Amma bunun qarşısı hələ də alınmıyor. Biz düşünürdük ki, yay tətili başlayacaq, tətildə şəhər dincələcək. Yenə də dincəlmir. Tolik demiş ki, konsert yox. Tələbələr artıq tətilə buraxılıb. Nə bilim, digər insanlar çoxsu məzuniyyətə çıxıb. Amma bu tıxac nədir? Niyə görə bu suala hələ də cavab verən yoxdur?